Rusiya sülh məramlı qüvvələri 9 may tarixində Xocalı aeroportunun ərazisində 2-ci dünya müharibəsində qələbənin 76-cı illiyinə həsr olunmuş təntənəli keçid ediblər. 400 rus əskərinin qatıldığı təntənəli tədbirdə Rusiya Müdafiə Naziri Sergey Şoygunun şəxsi heyətə video təbriki nümayiş etdirilib. Sonra iştirak edənlərin hamısı böyük vətən müharibəsi cəbhələrindəki həlak olan əskərlərin xatirəsini bir dəqiqəlik sükutla yad ediblər.